Həqiqətən də cəbhədaşlarımız möhtəşəm idilər. Belə bir repressiya mühitində təsəvvür eləyin. Söhbət təkcə son 2 ayda mənim yaxın ətrafımdan 8 nəfərin həbsindən də getmir. Bütövlükdə bu 365 nəfərin məhbəsdə olmağı da ölkədəki repressiyaların zirvədə olduğunu göstərir. Və ölkədə repressiyaların zirvədə olduğu və Azərbaycan hökumətinin artıq ölkənin bütün demokratik institutlarını ləğv etmişik havasında olduğu bir zamanda mənim Milli Şura, Xalq Cəbhəsi rəhbərliyinin hansısa publik çağırışlarımızda olmadığı halda, siz də şahidsiniz ki, sosial şəbəkələrdən belə çağırışlar olmadığı bir halda Xalq Cəbhəsinin minlərlə fəalı toplaşıb gəliblərsə əgər Novxanıya, o ziyarətə, Cumhuriyyət ideyalarının davamında biz də varıq deməyə, əlbəttə ki, bu möhtəşəm bir işdir və ilk növbədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının yerli strukturlarının böyük uğurudur. Bəli, cəbhəçilərin böyük uğurudur, onların demarşıdır. Onlar bununla sanki bəyan etdilər ki, Azərbaycanda repressiyalarla bu ölkəni tam olaraq Türkmenistanlaşmaq alınmayacaq. Bax, bunun mesajı verildi. Sağımı, solumu həbs edirlər. Məni müşayiət edən, maşında ora-bura aparan insanları həbs edirlər. Amma cəbhəçilər belə bir möhtəşəm izdihamla toplaşıb gəlirlər həmin bayram günü və böyük bir coşqu və enerji ilə bütün Azərbaycanı enerji ilə sirayət edirlər və göstərirlər ki, Azərbaycan xalqı demokratik ideallarından, azadlıqlarından vaz keçməyəcək və Azərbaycan hakimiyyəti ağıllı düşünə bilsə, buradan mesajı almalıdır ki, deməli dayanmaq lazımdır, onsuz da repressiyalar məqsədinə yetişmir. Baxın, indiyə qədər bütün dünya ilə üzgöz olmuşsunuz. İlham Əliyev özü də Adadakı çıxışında dedi ki, bütün dünya mətbuatı bizi diktatura adlandırır. Bura qədər gəlib çıxmışsınız. Aşpanın prezidenti belə Azərbaycanı diktatura adlandırır. Bütün beynəlxalq qurumlarla münasibətlər korlanıb, 365 nəfər günahsız insanı şərləyib həbs etmişsiniz, amma yenə də bu millət Cumhuriyyət deyir, Rəsulzadə deyir və ona görə də belə bir vəziyyətdə siz başa düşməlisiniz ki, artıq bu repressiya siyasəti iflasa uğrayıb. İndi isə sizin bəhs elədiyiniz bu bayraqla bağlı söhbətə qayıdaq. Mən az məlumatlı olan həmvətənlərimizə izah edeyim ki, bizim tədbirlərimizdə demək Novxanıda Rəsulzadənin yeganə abidəsinin qarşısına keçirdiyimiz o Cumhuriyyət bayram tədbirlərində Avropa Birliyi bayraqları qaldırılır. Türkiyə bayraqları demək olar ki, bizim bütün tədbirlərimizdə olur. Amma xüsusilə də 15 sentyabrda Bakının Türkiyənin ordusu ilə, Qafqaz İslam ordusunun, Nuru Paşanın rəhbərliyi elədiyi ordunun köməyi ilə azad edilməsinin də biz hər il il dönümünü qeyd edirik, qədirbilənlik edirik də. Dövlət onu eləmir, biz bu millətin əvəzindən minnətdarlıq eləyirik və Türk şəhidliyinə gedirik, güllər qoyuruq, Fatihə oxuyuruq, deməli həmin o şəhidlərin ruhuna və orada da Türkiyə bayraqlarını biz qaldırırıq. Yəni bunun mənasını qısaca izah edeyim ki, biz Rəsulzadə hüzurunda olanda, Cumhuriyyət bayramında ona görə Avropa Birliyi bayrağını qaldırırıq ki, bizim Cumhuriyyətimiz 100 ildən artıq bir zaman bundan öncə qurulanda bizim qurucu babalarımız Azərbaycanı demokratik, dünyəvi dövlət olaraq görüblər. Parlamentar sistem qurublar, çox partiyalı sistem qurublar, mətbuat azadlığı təmin ediblər, qadınlara seçki hüququ veriblər. Avropa tipli və Avropaya inteqrasiya etmək məqsədli dövlət qurulub. Yəni bizim o bu gün də sahib çıxdığımız qurucu babalarımız Rəsulzadə, Fətəli Xanxoylu, Nəsib bəy, Əlmərdan bəy, bunların arzusu Azərbaycanı Avropa kimi görməkdir. Mütərəqqi Dövlətlər Birliyində Azərbaycanı görməkdir. Ona görə də Versal Sülh Konfransında Azərbaycan de facto tanınanda Azərbaycanda bayram elan olundu bu. Yəni biz o irsi davam elətdiririk. Bir çox insanlar bəlkə dərk eləmirlər cumhuriyyətçilik nədir, Rəsulzadə ardıcılı olmaq nə deməkdir. Bəli, bizim qurucu babalarımız bu dövləti məhz demokratik görmək istəyiblər. Ona görə cumhuriyyətçi deyiblər. Cumhuriyyət qurublar ki, xanədanlıq istəməyiblər. Mütləqiyyət, monarxiya istəməyiblər. Azərbaycanda kiminsə ailəvi hakimiyyətinin, şəxsi hakimiyyətinin olmağını istəməyiblər. Azərbaycanda gerçəkdən də müasir dövlət istəyiblər, Avropa tipli dövlət istəyiblər və Avropaya inteqrasiya olunmağını istəyiblər. Biz də o yolu davam etdirmək istəyirik.
15 sentyabrda isə biz bəli Türk İslam ordusuna minnətdarlıq edirik və Azərbaycan-Türkiyə qardaşlığının dünənini və bugününü xatırlayırıq. Minnətdarlıqla Türkiyə bayraqları qaldırırıq. Əlbəttə ki, hər yerdə bizim başımızın üstündə hər zaman Azərbaycanın milli bayraqları var. Bir neçə partiya bayrağı da qaldırırıq ki, tədbirin kimə aid olduğu bilinsin. Amma bizim tədbirlərimizin bir nömrəli, aparıcı, əsas bayrağı miting meydanlarında da bizim Azərbaycanın dövlət bayrağıdır. Amma bizim deməli Novxanıda qaldırdığımız həmin Avropa İttifaqı bayrağı həm də bir siyasi rəmzi məna da daşıyır. Biz gizlətmirik axı. Açıq-aşkar bəyan eləmişik ki, biz Azərbaycanı Avropa İttifaqında görmək istəyirik. Biz də oradakı kimi idarə olunmaq istəyirik. Sizə kim deyirsə ki, Avropa İttifaqına üzv olanda biz müstəqilliyimizi itirəcəyik, böyük yalan danışmış olur. Türkiyə müstəqilliyindən vaz keçər, NATO'nun üzvüdür, müstəqilliyini itirir. Müstəqilliyi itirmişsə, bəs necə 2-ci Qarabağ savaşında gətirib F-16'ları saxlamışdı Qarabağda, Gəncədə? Necə eləyə bilirdi bunu? Deməli, müstəqil dövlətdə buna şübhəniz var sizin. Əgər Avropa İttifaqına üzvülük müstəqilliyə qəsddirsə, suverenliyi məhdudlaşdırırsa, niyə görə 10 illərdir ki, Türkiyə çalışır ki, Avropa İttifaqına daxil olsun? Baxın, indi biriləri orada trollar başlayırlar ki, baxın, heç Türkiyəni qəbul eləmirlər. Bəli, qəbul eləmirlər. Amma istənilən halda Türkiyə bu yolunda israr eləyirmi? İsrar eləyir. Çünki nəyə görə? Kimin marağına görə? Əlbəttə ki, Türkiyənin marağına görə. Yaxşı, Avropa İttifaqında başqa dövlətlər var. Məsələn, balacasından da danışaq. Estoniya milyon yarımlıq bir ölkədir. Estoniya milyon yarımlıq ölkə Avropa İttifaqına üzv olmaqla müstəqilliyini itirir. Bizim qədər müstəqil deyirlər. Heç Rusiyadan qorxmurlar, heç kimdən qorxmurlar. Sözlərini açıq deyirlər. Litva, Latviya keçmiş bizim kimi Sovet respublikalardır. Onlar müstəqilliklərini itiriblər. Polşa müstəqil deyil. Orada olan başqa ölkələr, Çexiya müstəqil deyil. İlham Əliyevin dostu Orbanın rəhbərliyi elədiyi Macaristan müstəqil deyil. Ona görə də əziz həmvətənlər, bilin ki, Avropa İttifaqına üzv olmaq heç bir halda Azərbaycanın müstəqilliyinə xələl gətirmir. Əksinə, Rusiya qəsdlərindən o müstəqilliyi qoruyur. Bu bir. İki, biz Avropa İttifaqına kiminsə xatirini xoş eləməkdən ötürü yox, sizə yaxşı olsun deyə qoşulmaq istəyirik. Avropadakı təhsilin bura gəlməsi üçün, Avropadakı səhiyyənin bura gəlməsi üçün, Avropadakı polisin, məhkəmənin, oradakı davranışın, oradakı dövlət xidmətinin, oradakı sosial müdafiənin Azərbaycana gəlməsi üçün biz ora inteqrasiya etmək istəyirik. Azərbaycanı idarə edənlər özləri şəxsən çoxdan inteqrasiya ediblər Avropaya. Necə? Hamısının Avropada mülkləri var. Ailələrinin ən azı bir neçə üzvü Avropa vətəndaşlığını alıb, Avropanın dəbi ilə geyinirlər, Avropanın maşınını sürürlər, Avropanın brend paltarlarını geyinirlər. Amma biz deyəndə ki, o Avropadakı idarə etmədən, o İsveçdəki, Çexiyadakı, Litvadakı idarə etmədən Azərbaycanlıların da olsun, o zaman üzlərini zəhirmar örtür. Necə? Siz Azərbaycanda xəyanət edirsiniz. Avropaya getmək olmaz. Getmək olmaz. Nəyə görə Avropada hərənizin bir mülkünüz var? Nə bir? Onlarla mülkünüz var. Getmək olmaz. Bəs nəyə görə siz Avropada vətəndaşlıq almaqdan ötürü mütləq ailənizdən kimi sonra deməli ezam eləmisiniz? Ona görə də əziz həmvətənlər, bilin. Bizi, bu ölkəni əsir götürüb idarə edənlərin düşüncəsi bundan ibarətdir ki, onlar dünyanın hər yerində yaxşı nə varsa hamısına özləri haqq edirlər. Amma onların aləmində Azərbaycan xalqı bu yaxşılıqlara haqq eləmir. Ona görə də onlar deyirlər, düşünürlər ki, Azərbaycan xalqı bizə istehlakçı kimi, müsahibənin əvvəlində nə dedik? İstehlakçı kimi biz lazımıq. Sığorta pulu ödəyən, banka faiz ödəyən, bunların supermarketindən alver eləyən, bunların ticarət mərkəzlərindən alver eləyən, bunlara Azərselə pul ödəyən, Bakselə pul ödəyən adamlar kimi, istehlakçı kimi biz lazımıq. Bizim Avropa standartları ilə yaşamağımızı istəmirlər. Bizim Avropadakı təhsildən burada olmağını istəmirlər. Avropadakı səhiyyədən burada olmağını istəmirlər. Çünki onların başı ağrıyan kimi gedib baş ağrılarını Avropadan müalicə eləmək imkanları var. Ona görə də biz xalq olaraq taleyimizə sahib çıxmalıyıq. Biz xalq olaraq taleyimizə sahib çıxandan sonra, biz bu iradəni göstərəndən sonra onsuz da kimsənin bizi durdurmaq imkanı olmayacaq. Bugünə qədər bizi durdura bilirlər. Ona görə ki, hələ ki o ümumxalq iradəsi nümayiş olunmuyor. O ümumxalq iradəsi nümayiş olunanda kimsə bizi durdura bilməyəcək.